ana ətinin, inək ətinin hansı olduğunu bilirsiniz? Yox, onu bilməz. Soruşuruq indi, qalıb insafına. Axşamdan istiqa qoyuram, səhər pişiririm, gün ortaya kimi. Yəni bilmiyorum, siz aldadıblar. Bəli, bəli. Almışam, aparmışam, pişmir, sağmal inəyən ətidir. Peşman olmuşam. Bu vətəndaşlar bazarda onlara dana əti adından, inək və ya öküz ətinin satılmasından, bu halın dəfələrlə təkrarlanmasından şikayətçidirlər. Eləyə bilərlər, niyə eləmirlər ki? Məsələn, olur ki, məsələn, yaxşı mal düşür, onu aparıb satırlar. Yəni, qarışdırıb satırlar, eləyirlər. Müəyyən düşənlər var ki, pul qazanmaq adını eləyə bilirlər. Təxmin yoxu, hamını alladılar. Bazarda heç bir məllə satırlar. Yeri gələndə at əti də satırlar mal ətinin əvəzinə. Yəni başı çıxmayana? Başı çıxmayana sırıyırlar da. Halbuki inək və dana ətləri ayırt etmək üçün bir neçə nüansa diqqət yetirmək kifayətdir. Dana əti ağ olur, inək isə bir damcı sarımtılıq olur. Bu sarı nə ilə əlaqədar? O yemdən asılıdır. İnəyin keyfiyyətindən asılıdır və oradan ötürü. Ağıllı, şuurlu adam bilməlidir ki, dana ətinin kilosu 13 manat, 50 qəpik, 14 manat civarındadır. Burada da 8-8.50-yə satılır. Necə ola bilər ki, bunu gətirib burada 14 manata satılan əti 8 manat 50 qəpiyə satıla bilər? Yəni bu bahalıqla bilmək olar ki, yəni ucuzdursa deməli bunda nəsə yaşlı heyvan ki, o qiymətə satılır da. Haradan bilirsiniz da? Ayday, bax deyir ki, satan bu inəyə. Baxanda bildik, təbii. Nəyindən bax, rəngindən bildiniz? Nə rəngindən, bax görsən. İnək ətin rəngi? Cavan rəng, cavan rəngdir. Əslində inək və öküz əti zərərli deyil. Ancaq yaşlı heyvan olduğundan onların əti ucuz təklif edilməlidir. 7 manata, 6 manata, oqtavoy. Bəs dana? Dana bu dəqiqə 12 manatda oqtavoy. Dişi malda, məsəl üçün 110-120 kilodan sonra yüce, yəni elə bir ki, doğmuş ət olurdu, bir dəfə doğur, sonra köçəldirlər, eləncinə satırlar. Dana fərqi yoxdur. Danada 1 il killi olur. Amma inək olur 7 illik, 6 illik, 8 illik. Neçə bala vermiş olur. Axırda onu bala vermək qısırqalı kəsib satırlar. Ona görə də ucuz verir. Ona görə də ucuz olur. Bununla belə, bazarda sırf inək əti alanlar da az deyil. Düyə deyirlər də, inək doğmamış. Onun əti bəlkə biz dana ətindən də artıqdır. Əlbəttə fərq olur. İnək əti çox, çox dadlıdır. Danadan dadlıdır. Düzdür, danadan biraz gec bişir, amma danadan dadlıdır. Hazırda dana ətinin 1 kiloqramı 13-14, inək əti isə 8-9 manata təklif olunur. Ruzana Kərimli, Zöhrab Şirinov, Xəzər Xəbər.